Müğənnə Axşın Fatehin Türkiyədə YouTube layihəsində Serkan Aksar'ın qonağı olarkən Azərbaycanın Tarkana kimi təqdim edilməsi müzakirələr səbəb olmuşdu. Prime Time xəbər verir ki, bir çoxları ifaçı ilə bağlı paylaşım edərək onu lağa qoyublar. Bunlar arasında aparıcılar müğənnələrdə yer alıblar. Axşın məsələ ilə bağlı video açıqlama yayıb. O, ünvanına təhqir yazan aparıcı müğənniləri hədələyib. Sənətçi az çəkməyərə bir çox tanınmışın ünvanına qeyri-etik ifadələr işlədib. Ederek onları təhqir edib. Son günlerde bu Tarkan müqayisə mövzusundan bağlı paylaşımlar edirlər, bir başlıq yazırlar. Ve onların da xislətindən olan üzdən İraq ve fahişə qırıntıları olan adamlar var ki, gidip təhqir yazırlar, haberleri olmadan məsələdən. Yani sözüm ümumi hamvızadır. Hamvızadır sözüm. Mən hətta sənətim belə olsa, bir qalı boyun, geyin, üzdən, irağın nə sənətindən, nə özündən heç vaxt özümü müqayisə eləmərəm. Ağlımız özümüzə getməsin. Çünki Azərbaycan kişisiyəm mən. Tarkan yox, dünyanın megastarı olsun. O adamın kişiliyi yoxdursa, dırnağımın çirki belə ola bilməzdir. Xəbərimiz olub olmadan paylaşımlar eləyirsiniz. Amma bu sözüm əgər çatdısa, bundan sonra üzərimizə düşən eləyin. Bu bir tərəfə və girirəm, baxıram hansı böyük xəbər saytlarının birində girib məni ələ salan adamları deyirəm. Üzdən İraq aparıcılar, uzaqdan uzağa gəzən fahişə müğənnilər, qadın müğənnilərdən söhbət gedir. Gedin, ağzınıza yiyəliyin. Yəni kimin nə olduğunu millət gözəl tanıyır onsuzlar. Yenə deyirəm, çox məsələlərdə susmuşam öz abrımı gözləmək üçün. Ama ilişib sataşmayın. Elə bir saat saniyə gələr ki, adba ad hansımızın hansı haqqında nə məlumatlar var, nə şeylər, faktlar var, hamısını qoyaram bax ümumi şəbəkənin qabağına. Sataşmayın, dəyməyin, dolaşmayın. Bu paylaşım da ona görə eləyirəm ki, vicdanın narahat olan adamlar var ki, hansı ki həqiqətən ləyaqətli insanlar narahat olub, mənlə maraqlanıblar bu nə məsələdir. Mən ona görə bu videonu hazırladım. Yoxsa onların sözlərinin bir əhəmiyyəti yoxdur mənim üçün. Bundan sonra bir şey paylaşanda məlumatınız olmadan heç bir şey paylaşmayın. Allah şərəfi ləyaqəti olan sənətçilərimizi qorusun. O kimlər də ki var quzaqdan quzağa gəzib, hansısa məmurların, vəzifələrin hesabına sosial mediada, efirlərdə dolanırlar, hələ də səsləri gəlir. Keçən ildən ki başlayıblar onların arxalarında duran qüvvələri yavaş-yavaş təmizləməyə, o iş yekunlaşacaq. Yəni yadınızdan çıxartmayın. Sizin daydayınız, sponsorunuz, arxanız, vəzifəli adamlar ola bilər, amma yetimin də Allahı var. Yəni bunu yaxşı bilərsiniz. Ən son xəbərləri Prime Time-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.